Hello everyone. Bu defaki dersimiz 4. sınıfın 16. dersidir. Lesson 16. Ve gelin bakaq bu defaki dersimizde ne var? Bəli, kompüter var. Laptop kompüterdir. Yani dizüstü deyirik biz buna. Keyboard, klaviatura. Mouse, sıçan. Sonra aha. Monitor, ekran, CD-ROM, kompakt diskdir. Printer deməkdir. Bəli, amma bunlar biz ingilisində, yəni necə bizə keçib, elə də deyə bilərik. Çünki texnikaya aid olan sözlər əsasən ingilisindən keçdiyinə görə, yəni əsasən elə istifadə olunur, amma tərcümə elədiyim kimi də istifadə eləmək olar. Yəni heç bir problemi yoxdur. Keyboard. Gördüyünüz kimi O, A birləşməsi uzun O səsini verir. Laptop, CD-ROM, monitor, O səsi, AU səsini, OU birləşməsi verir. Misal üçün, mouse, yəni burada. Və printer, sözün sonunda IA ilə qutarırsa, yəni bu E səsini də verə bilər. Printer, amma hamısında elə olmur, yəni onu da sizə deyim. Bəli. We have use have has and computer vocabulary in sentences. Write them in your notebook. Deyir ki have has ve computer sözlerini cümlede istifadə et ve onu defterine yaz. Sonra demeli bugünkü mövzumuz nədir? Computer games, computer oyunları. Aha. Look at the picture. Şəkilə bax. What do you see in the picture? Şəkildə nə görürsən? Why are the boy's eyes red? Niyə oğlanın gözləri qırmızıdır? Ve şekilde gördüğünüz kimi George is in front of his computer. George kompüterin karşısında. I'm your friend George. Ben senin dostunam George. You can speak. Sen danışabilirsen. Do you have a computer? Senin kompüterin var. What do you do on your computer? Sen öz kompüterinde ne edirsen. Read the text and answer the questions. Teksti oku ve suallara cevap ver. George and Computer Part 1. George ve Computer birinci hisse. George is in his bedroom. George öz yatak otağındadır. He is in front of his computer. O öz kompüterinin karşısındadır. George plays on his computer every day. George öz kompüteri ile her gün oynayır. His mom says. Onun anası deyir. George, your dinner is ready. George, sənin axşam yeməyin və yaxud da şam yeməyin hazırdır. But George doesn't hear. Amma George eşitmir. He plays on his computer again. O, yenidən öz kompüteri ilə oynayır. He plays on his computer because he doesn't have any friends. O, kompüteri ilə oynayır, çünki onun heç bir dostu yoxdur. Today George also sits in front of his computer. Bugün də George həmçinin yenə də yəni kompüterin qarşısında oturub. Suddenly, the computer speaks to George. Birdən, qəflətdən, kompüter George'la danışır. Hello, George. Salam, George. What game can we play now? İndi hansı oyunu oynayaq? George jumps up from his chair. What? George, yəni stulundan tonlanır və deyir, what? Nə? Why doesn't George have any friends? Niyə George'un bir dostu yoxdur? Can George's computer speak? George'un kompüter danışabilir. Why doesn't George hear his mother? Niye anasını eşitmir? Sualların hamısının cevabı tekstdə var. Ve davamı computer games. Can your computer speak? Sənin kompüterin danışabilir. Can your computer do math homework? Sənin kompüterin riyaziyyat çalışmasını eləyə bilir. Read the text to the end and answer the questions. Deyir, mətni axıra qədər oxu ve suallara cevap ver. Write them in your notebook. Ve onları dəftərinə yaz. George and Computer Part 2. George ve Computer ikinci hisse. The computer speaks again. Computer yeniden danışır. I am your friend, George. Ben senin dostunam, George. George looks at the computer with big red eyes. George kompütere büyük kırmızı gözlerle bakır. You can speak. Sen danışabilirsen. Yes, of course. Bəli, elbette. Can you do math homework? Sən riyaziyyat çalışmasını edə bilərsən. That's easy. Bu asandır.
The computer looks at George's book and in 2 seconds all the answers are on the computer. Computer George'un kitabına bakır ve 2 saniyen içinde bütün cevaplar computer'da görsenir. George writes the answer in his book. George cevapları kitabına yazır. Great, Ella, says George. George dedi. George's mom comes in. George'un anası içeri geldi. Oh, good. Your math homework is ready. Oh, ne yaxşı. Sənin riyaziyyat çalışman artıq hazırdır. What a good boy. Necə də yaxşı oğlandı. And she suddenly sees George's eyes. Və o, qəflətən George'un gözlərini gördü. What happened to your eyes, George? They are red. Sənin gözlərinə nə baş verib, George? Onlar qırmızıdır. Oh, no, mom. I'm okay. Xeyir, ana, mən yaxşıyam. You can't play computer much. It's bad for your eyes. Sən deyir, kompüterlə çoxlu oynaya bilməzsən. O sənin gözlərin üçün çox pisdir. Mother takes George to the doctor. Ana George'u həkimə aparır. Why are George's eyes red? Niyə George'un gözləri qırmızıdır? Can George do his math homework? George öz riyaziyyat çalışmasını edə bildi. Yəni, bilir daha doğrusu. Why does George like his computer? Niyə George öz kompüterini sevir? Və üçüncü hissəsi. At the doctor's. Həkimdə computer game. Do you often go to the doctor? Sən həkimə tez-tez gedirsən. Why? Niyə? How long do you play computer games? Sən kompüter oyununu nə qədər yəni, uzun müddətdə oynayırsan? Deyir, yəni, diyaloğu oxu və öz qrup yoldaşından, yəni, yaxud da ki, sinif yoldaşından bu diyaloğu qur. At the doctor's, həkimdə. Hello, doctor, can we come in? Salam, həkim, gələ bilərik içəri. Come in, please, zəhmət olmasa gəlin. Thank you, doctor, çox sağ ol, həkim. My son George has red eyes. Mənim oğlum George'un qırmızı gözləri var. Red eyes, qırmızı gözlər. Okay, oldu. Can you see this letter, George? Sən bu hərfi görə bilirsən, George. No, I can't, xeyr. Görə bilmirəm. I can't look at the things. Mən əşyalara baxa bilmirəm. Do you watch TV much? Televizora çoxlu baxırsan. Not much. Çox yox. Do you play games on computer? Kompüterdə oyunlar oynayırsam. Yes, doctor. Bəli, həkim. How much time do you spend in front of your computer? Nə qədər vaxt sərf edirsən, yəni kompüterin qarşısında? 3 or 4 hours a day. Gündə 3 və ya 4 saat. Oh, George, that's not good. Oh, George, bu yaxşı deyil. It's very bad for your eyes. Sənin gözlərin üçün çox pisdir. Gördüyünüz kimi, yəni, kompüterin qarşısında çox oturanda uşaqlara, yəni, həkim deyir ki, çox pis təsir edir. Və gəlin, belə eləməyək. Look at the picture and describe the doctor and George's mother. Şəkilə bax. Həkimi və George'un anasını təsvir et. Write the sentences in your notebook və cümlələri dəftərinə yaz. Həli, bu dəfəki dərsimiz də bundan ibarətdir. Əsasən, tərcümədən indi sözləri sizə göstərəcəm. Çalışıram yaxından göstərəm. Çünki çox deyirsiniz ki, çox uzaqdan göstərirsiniz. Okay. Computer. Computer. Lege. Computer, computer, game, oyun, keyboard, klaviatura, monitor, ekran, printer, printer, mouse, sıçan və yaxud da mouse da deyə bilərik, laptop, düzüstü, netbook, CD-ROM, compact disk, in front of, qarşısında, part, hissə, to play, oynamaq, every, hər, day, gün, dinner, axşam yeməyi və yaxud da şam yeməyi, ready, hazır, to hear, eşitmək, but, amma, because, çünki, again, yenidən, any, hər hansı, today, bugün, to sit, oturmaq, suddenly, qəflətən, Bəli, sözləri çoxdur. Ola bilər əksəriyyətin uşaq bilsin. Yəni, o demək deyil, bu qədər sözü bilmir. Sadəcə, mən yenə də hansını ki, bilməyə bilər deyə götürdüm, yazdım ki, bəlkə bilmir.
To speak, danışmak. Now, in the. To jump, tullanmak. From, done, then. Why, niye. Can, bacarmak, bilmek. To look, bakmak. With, ile. Of course, elbette. Math, riyaziyat. Easy, asan. All, hamısı. Answer, cevap. To write, yazmak. Great, ala. To say, demek. To come, to came, gelmek. Much, çok. Like, hoşlamak. How long, ne kadar müddette yani söhbet gelir. To spend, geçirtmek. Hour, daha doğrusu özür istedim. Gelin buradan başlıyor, görmedim. To came, gelmek. Much, çok. Like, hoşlamak. How long, ne kadar? Ya müddetten söhbet gelir. To spend, geçirtmek. Hours. Özür istedim. Saat, hours da saat. Bəli, yani bu dəfəki dərsimiz əsasən bundan ibarətdir. Soru, sualınız olsa bir zəhmət şərhdə yaza bilərsiniz. Goodbye, see you, görüşərik.